Amerika universitetlərində Fələstinə dəstək aksiyaları davam edir. Kaliforniya Universitetində Qəzzada müharibənin dayandırılmasını tələb edən etirazçılar təhsil müəssisəsinin 2024-cü il buraxılış mərasimini pozublar. Universitet rəhbərinin yaydığı bəyanatda deyilib ki, aksiya tələbələrin çalışqanlığını və nailiyyətlərini qeyd edən mərasimin keçirilməsinə mane ola bilməyib. Floridanın Orlando şəhərində Fələstinə dəstək aksiyasının iştirakçıları ilə polis arasında toqquşma baş verib. Polis əsasən qadın və uşaqlardan ibarət kütlənin dinç nümayişini dağıtmaq üçün göz yaşardıcı qazdan istifadə edib.